sən ədəbiyyat üzrə professor ola bilərsən, bir dənə şeir belə yaza bilməzsən. Razıyam. Sən musiqi tarixi haqqında dissertasiya yaza bilərsən, balaca bir nəğmə belə bəstələməmiş ola bilərsən. Çox razıyam. Və bunu gətirib çıxaram pedaqogikaya. Mən pedaqogika üzrə professorlar gördüm, dərsində uşaqlar əsniyirdi. Deyirəm, yaxşı, bu dərs deməyin elmi üzrə bura gəlib çatıbdır. Adi bir müəllim xarizması yoxdur bunda. Cəlb edə bilmir. Auditoriyanı əldə edə bilmir. Başqalarına auditoriyanı idarə etmək dərsi verir. Absurda gəldik çıxdıq ha. İndi o absurdun ifadəsidir. Təkəbbürdən irəli gəlir. Güya ki, mən də məsələn cavan olanda mənə deyirlər, filan filosoflardan görürlər ki, bir 5-6 söhbətdən sonra ki, məsəl üçün filan filosofların heç adını çəkmirəm də. Yəqin ki, bilmir. Çox ehtimal ki, indi mən rahat deyirəm ki, bilmirəm. Çünki mən bilirəm ki, bir nəfər filosof öyrənmək üçün azı bir 10 il sən onu oxuyasan gərək. İnsanın neçə il ömrü var ki, ondan da xəbərdar olsun, bundan da. Hər şeydən xəbəri olanları test elədim. Baxdım ki, 3-4 cümlə qalıb yadlarında, oxuduqlarından da. Çünki bir müəllifə ömrü özü vermirsənsə bir 5-6 il, sən oradan elə belə barmaqlayıb yeməkləri toyda hamısını barmaqlayıb keçən kimisən. Sən heç o dadını bilmədin o yeməyin. Sən qarışdırmısan və bu cür eləyirlər. Bunu savad kimi satmağa çalışırlar. Mən bir-iki yerdə dedim ki, məsələn, mən 3-4 kitab oxumuşam əslində, o dəqiqə bir səfihlər bayraq elədilər bunu ki, buna baxa, 3-4 kitab oxuyubdur, cəmaat ağıl verib. Təbii ki, mən də sənin kimi minlərlə kitab oxumuşam, amma oxuduğum minlərlə kitab zir-zibil idi, vaxtımı aldı. Crossword həll eləmək qədər əhəmiyyətli oldu mənim üçün. Heç bir əhəmiyyət olmadı. Heç bir əhəmiyyət olmadı. Zamanımı yedilər mənim hansı kitabı oxumaq lazım olduğunu öyrənənə qədər.